Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. Allah şüzavan eləsin. İki otaqlı, çıxarışlı, parka baxan binada yeni bir gözəl mənzilimizdən sizi tanış edəcəm. Qonaq otağımız. Mənzildə görünüş bütün əşyalarımızın hamısı qalacaq. Hətta elektrik avadanlıqları da qalacaq. İki otaqlıdır. 86 min manat start qiymətimiz. Yataq otağımız bu bir sanitar qovşağımızdır. İkinci sanitar qovşağımız, bu mənzilimizin giriş qapısı dəyişilib, seyf qapı qoyulub. Bu bir sanitar qovşağımızdır. Masazırda, Qurtuluş Yaşayış kompleksində, şəhərcinin tam mərkəzində dəyərli müştərilərimiz, sanitar qovşağımızı da göstərdi, yataq otağı, bütün pəncərələr hamısı dəmir raşotka ilə bağlanıb. Qurtuluş Yaşayış kompleksində 6 mərtəbəli binanın birinci mərtəbəsində, amma ikinci mərtəbə səviyyəsindədir, obyektin üstüdür. Yerləşmə yeri həqiqətən çox gözəldir. Bu ikinci sanitar qovşağımızdır. Burada paltaryan qoyulub. İstəsəz, yəni paltaryanı götürüb belə deyim də dəyərli müştərilərimiz, hamam üçün nəzərdə tutulub o sanitar qovşaqlar ayrı-ayrı. Qonaq otağımızı göstərdik. Mətbəximiz, hamımızın axtardığı mətbəx balkonda. 57 kvadrat metr. Qurtuluş Yaşayış kompleksində, Masazırda 6 mərtəbəli binanın birinci mərtəbəsində, amma ikinci mərtəbə səviyyəsində 6 obyekti təmiz, 4 bir yanı obyekti. Yeni gözəl bir məkanda yerləşir. Start qiymətimiz 86 min manat, 57 kvadrat. Mənzildə görürüz bütün əşyalarımızın hamısı qalacaq. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.